Ermənilər Stoqovşandan Kəlbəcərə hərəkət edən mülki avtomobil karvanına ateş açıb. Oktyabrın 13-ü saat 14:00 radələrində Kəlbəcər rayonu ərazisində mülki infrastrukturun tikintisi məqsədi ilə Tərtər rayonunun Stoqovşan qəsəbəsindən Kəlbəcər rayonu istiqamətində hərəkət edən və qeyri-hərbi yükləri daşıyan avtomobil karvanı Qozlu körpü yaşayış məntəqəsi yaxınlığında qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə məruz qalıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Atəş nəticəsində kolonun önündə hərəkət edən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin, Hərbi Polisinin, Hərbi Avtomobil Müfəttişliyinin, Niva markalı avtomobilinin ön, arxa hissəsi, təkəri və hərəkət mexanizmləri zədələnib. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur. Azad olunmuş ərazilərdə mülki infrastrukturun bərpa edilməsi üçün Rusiya sülh məramlılarının müşayiəti ilə hərəkət edən mülki təyinatlı avtomobil karvanının qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutulması yol verilməzdir. Bu insidentin araşdırılması üçün Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunun müəyyən hissəsində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin komandanlığına və Rusiya-Türkiyə birgə monitorinq mərkəzinə müraciət edilib, deyə nazirlikdən bildirilib.